Yaxın 10 gün ərzində Bakıda yenidən təxribat olacaq. Yenidən təxribat olacaq. Bu təxribat daha səs-küylü olacaq. Xüsusilə bu təxribat böyük patlayıcı ilə trafillə həyata keçiriləcək. Təxribat yenə Rus xüsusi xidmət orqanları bizim MVD ilə, yəni Daxili İşlər Nazirliyi ilə bandat deldən həyata keçiriləcək. Qarşılıqlı şəkildə İlham Əliyevin razılığından, istəyindən, bilgisindən. Çünki Fazil Mustafa ilə bağlı hakimiyyətlə Rusiyanın oyunu, Fazil Mustafa ilə bağlı Fazil Mustafa'nın bu terroru inandırıcı rol oynamadı, biabırçılıq oldu. Deputata qarşı təxribat oyununun çoxlu səhvlər buraxıldı və bu çoxlu buraxılan səhvlərə görə də çox rütbəli adamlar cəzalanacaq. Çünki burada çox böyük səhvlər buraxıldı. Bu dəfədəki təxribat partlayıcı ilə olacaq ki, törədəcəklər ki, heç bir iz qalmasın. 10 gün ərzində Bakıda önəmli yerdə böyük bir partlayış olacaq. İndi metroda mı olacaq, avtobusda mı olacaq, hansısa bir insanların çox olduğu yerdə mi olacaq və yaxud hansısa bir, hər halda neft burunda yox, biraz xalqın içində olan, səs-küy gətirə bilən belə şey olacaq. Yenə də bir İrançını tutub salacaqlar içəri. Həmin Fazil Mustafa'nı yenə də deyirəm, şərəf və ləyaqətim üçün, and olsun şərəf və ləyaqətimə, mən yalan söz demərəm. Fazil Mustafa, düzdür, deyirlər güllələmiyor, götündən güllə vurublar, götündən vurublar. Fazil Mustafa'nın başını qaşını qırxaraq, it balası kimi döyərək Fazili 45 dəqiqə daldan qayırıblar, ağzına veriblər, videosunda çəkiblər. Deputatı birbaşa petoq eləyib buraxıblar. Və gediblər, tutublar oğlan, bir-iki nəfər tutublar. Hansı ki, o tutulan adamlar da gətirdi, qoydu kaseti ki, kamera görüntüləri ki, o hadisə olandan yarım saat qabaq mən evdəydim, buradaydım, çörək alırdım, neyini yedim. Mən istəsəm də ora gedib çata bilməzdim. Və bunların bütün bu qurduğu işlər fiyaskoya uğradı. Biabır oldular, götə döndülər. Həmin adam da məcbur oldular, buraxdılar o Süleymanov ilkini. Götə döndülər bunlar. Hə, bir mən deyəndə ki, bunlar bir pox da yiyənmirlər. Zaten bunlar bir balaca terror bacarırdılar. Terror törətməyi yaxşı bacarırdılar. Çünki Heydər Əliyev, İlham Əliyevin 13 terror təşkilatından ya yaradıcılığı, ya onlarla birliyi var. Sadəcə qabil kimi oğlanlar varsa burada, bunlar heç terror da törədə bilmirlər. Sadəcə sıçıb üz başına bulayırlar. Gəlin. Sizə Tatra qılçalı, sürmə gözlü tıxtıq xanımdan, yəni Mehriban xanımdan danışaq. Mehriban Əliyeva insult keçirdi, buna səbəb nədir elə? Dünən səhər Mehriban Əliyeva prezident aparatında olarkən prezidentin 7-ci köməkçisi Cəmilə Abbasova ilə saç yoldusuna çıxıbdı. Niyə öldürtdürəmir? Çünki İlham onu sevir, İlhamın köməkçisidir. Hə, dalaşmağında səbəb Mehriban Əliyeva Cəmilə Abbasovanın otağına şübhələndiyinə görə bir müddət öncə dinləyici cihaz yerləşdirmişdi Əlin Ağıyevin əlinlə. Deməli, Mehriban Əliyeva bilirmiş ki, bu Cəmilə qızlar daşıdırır, İlham Əliyevə qız gətizdirir. İlham Əliyevin arasında, bunun arasında çox böyük məsələ var, ona görə bu Cəmilə o Cəmilə deyil ha. Bəzi adamlar düşünər ki, bu Azalın rəhbəri, o Cahangirin Cəmiləsi yox. O başqa Cəmilə, bu başqa Cəmilə. Nə çoxdur Cəmilələri. Hər nəsə, səs yazma aparatıya belə çip yerləşdirir. DTX Əlin Ağıyev, Mehriban Əliyevan göstərişindən Cəmilənin otağına. Səs yazmalarının birində Cəmilə Abbasova. Prezident üçün axşama Türkiyədən Bakirə qızlar təşkil edirmiş, onun danışığını edibdi. İlham Əliyevdən də o barədə danışıbdı. Türkiyə ilə də əlaqə qurubdu və Mehriban Əliyeva bütün bu səs yazılarını dinləyən kimi dəli danıya dönübdü. Mehriban Əliyevanın qulaqlarından paravoz kimi tüstülər çıxıbdı və Cəmilənin otağına aparata gəlib, prezident aparatına, Cəmilənin otağına girib, Cəmilənin saçını yolubdu, saç yolduya çıxıblar, sözün açığı Cəmilə əl qol ata bilməyib, amma Mehriban Əliyeva saçından yolub, stolun üstünə yıxıb, sonra stoldan yerə yıxıbdı,
əməlli paçasını aralayıb Mehriban Əliyeva. Kişi kimi söyüş söyərək birbaşa bu ağzında oturubdu Mehriban Əliyeva. Obşum ağzını belə elə çox biabırçı vəziyyət yaranıb prezident aparatında. Hazırlaşırlar da, hazırlaşır Mehriban. İrandan savaşa hazırlaşır axı. İrandan savaş olsa o da İranın prezidentinin arvadını döyməyə hazırlaşır. Hə, İlham Ərini döyəcək, bu da arvadını döyəcək. Hə. Hə, deməli səs yazısını özlə gör necə cilib. Maniak deyib o. Maniak deyib o Mehriban. Söz açığı maniakdır. Deməli bir magnetofon kimi belə balaca diktofon kimi belə səsi orada möhkəm İlhamla və Türkiyənin danışdığı səsi möhkəm xodda verərək otağa girib elə döyüb, elə yerə uzadırdı. O səs də möhkəm xodda verdirir. Yəni buna görə səni döyürəm. Danışmadan da vurur. Deməli Mehriban Əliyevadan bu səs yazmasını dinləyən kimi girib Cəmlənin otağına belə saçını yoldu. Musiqi səsi möhkəm oxuduraraq. Mehriban Əliyeva həmən vaxtı o qədər əsəbləşdi ki, yazdıq Mehriban insult keçirdi və ağzı əyildi. Ağzı əyilən Mehriban Əliyevaya ilə prezident aparatında həkimlər müdaxilə etdi. Ağzı qulağının dibinə çatdı Mehriban Əliyeva. Deməli, sual ortaya çıxır ki, bəs bu qızlar prezident ilə görüşə gətiriləndə İlham Əliyevi tanımırlarmı? Tanımırlarmı? Bəli, əvvəl tanıyırdılar. Qabil Aşda Töhtü Latin Amerikasından gətirilən qızları. Xüsusilə Latin Amerikasından gətirilən qızları. Deməli, təkcə mənim bildiyim 6 nəfərin İlhamla, yəni güya ki, bəylər sokar gətirir, gözəllik yarışmasında yer tutan qızlar. 16, 17, 18, 19, 20, 25 yaşında qızlar. Güya bu Azərbaycan bunu şirkət gətirmək istəyir, reklama çəkmək istəyir. Bu adam qızları gətirdilər, İlhamın villasına salırlar. Bir də gördülər, İlham xələtdə çıxdı. İlham Əliyev bunlarla cinsi əlaqəyə girirdi, içirdilər cinsi əlaqəyə, ya içirdirdilər cinsi əlaqəyə girirdi. Artıq qızı o İlhama çatana kimi qızın o qədər suyuna muyuna nəsə qatırdılar ki, qız hazır olurdu. İlham Əliyev qeyri-etik kimi nəsə 69, yəni qızın mıtığını yaladığı qızların İlham Əliyev canını alırdı, öldürtdürürdü. Yəni, əyaqlarını atapliyinə bağlatdırıb dənizə attırırdı. Və mən sizə dedim ki, o dənizə qadağan elədilər virus dönəmində. Bütün dünyada virus azaldı, bütün plyajlar açıldı, amma bizdə açılmadı. Niyə? Çünki hava isinən kimi meydin biri qalxmışdı göyə. İndi xərçəkmi kəsib kəndiri, nə tərs olub meydin biri qalxı. Axı, 6 dənə meyit hələ mən bilən var axı. Deməli, araşdırıblar tam Latin Amerikasından, tam nəticəyə gələndə DTX özünü çatdırıb ki, nə danışırsınız? Bu İlham Əliyev məsələsidir, bu söhbəti bağlayın. Ona görə bilirsiniz də hava isinəndə meyitlər, dənizə batan adamlar üzə çıxır. İsinəndə üzə çıxır. Qışda haçansa batan adamlar yay olanda hava isinəndə üzə çıxır. Və bu meyitlər üzə çıxar deyə İlham Əliyev plyajları bağladı və həmən yay sahil mühafizə və DTX, bax dənizi bu başa o başa Bakı sahillərində gəzirdi ki, meyitlər çıxmasın. Ona görə də bu meyitləri yaxşı dənizə, yaxşı trosla bağlayıb, bağlamayıb, kəndirlə bağladığına görə də İlham Əliyev bəylərlə biraz mübahisəsi, yüngülvari düşmüşdü. Dəyərli vətəndaşlarım, gördünüzmü? Gəldi. Virus başlayanda uşaq plyajlar da özlərinin daxı. Düz oktyabrın sonunda, oktyabrda uşaq ortasında dənizləri, plyajları açdılar, əzizən vətəndaşlarım. Gördünüzmü? Mən deyən. Məntiqi əsaslananda mən deyən haqlı olduğum ortaya çıxır. Deməli, dəyərli vətənin, dəyərli soydaşlarım, artıq indi əlacı var, dərman var artıq. Daha elə səhv eləmirlər, dərmanla edirlər. Yəni, sual ortaya çıxır ki, bəs bu qızlar prezidentlə görüşəndə, sevişəndə, onları tanımlar. Yəni, Braziliyada qız gəldi, sevişdi. O gedib Braziliyada, bunlar demokratik fikirli adamlardır. Orada deyəcək, mən Azərbaycan prezidentinə sevişmişəm. Görmədiniz o, nədir o? Rus müğənni nə günə qoydu? Görmədiniz Amerikadakı nə günə qoydu? İlham Əliyevi. Sabah bu hələ ağlı kəm qızlardır, balaca uşaqlardır. Bunlar gedib İlham Əliyevini necə sevişdim, İlham Əliyevi necə orasını burasını yalatdırıb, hamısını deyəcəkdilər. Ona görə qeyri-etik formada İlham Əliyev hallanıb, narkotikdən vurub, damarına işləyib. Şeylərdən bir İlham Əliyevə baxın, İlham Əliyev. İlham Əliyev, diqqətdən baxsanız, əgər belə tenisə burada İynə izləri də görə bilərsiniz siz. Düzdür, əvvəl diqqətlə baxsanız hiss oluna bilər. Artıq əyaq damarından işləyir İlham Əliyev. Əyaq damarından yeridirlər. Çünki əvvəllər belə qollarında görünürdü narkotikin iynə yerləri. İndi əyağından başqa damarlardan işləyir.
Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, onlar Əliyevlə görüşən zaman öncədən görüşən zaman İlham Əliyevin yatağına salınmamışdan qabaq, İlham Əliyevdən qarşılaşdırılmamışdan qabaq xüsusi dərmanlar içizdirilir qızlara. Xüsusi dərmanlar içizdirir. Onlar dərman təsiri müddətincə yalnız əyləncə, keyf fikrində olurlar. Heç kimin sifəti ayılanda yadında qalmır. Dərmanın təsirindən sonra münasibətdə olduğu şəxsin kimliyini xatırlaya bilmir. O araq içirsən, poln içirsən, araq. Poln içirsən, oynayırsan, əylənirsən, hər şey edirsən, sabah soruşsan ki, mən nə qayırdım? Mən neynədim? Təzən qonşular zadlar deyir, pisdir. Bir həftədir ki, Azərbaycan ordusu Ermənistanla müharibəyə hazırlıq görür. Həmçinin orduda xidmət edən əskər Mahi, gizirlər, kiçik zabitlər bu müharibənin hakimiyyətin marağı əsasında təşkil olunduğunu ordumuzdakı hərbiçilər bilir. Ona görə də 2 gün bundan qabaq Seyfəli poligonunda keçirilən təlimlərə şəxsi heyət həvəssiz yanaşıbdır. Bəziləri artıq öz etirazını açıq şəkildə bildirir. Bu müharibə mənasızdır. Nəyə lazımdır bu? Kim deyirsə belə sözləri, bu müharibə lazımsızdır, mən ölmək istəmirəm, bu özlərinin marağıdır, Rusiyanın marağıdır, belə deyən bütün zabit, gizir, balaca zabit, gizir, maxeylər hamısı cəzalanır. Bu dərhal cinayət işi açılır. Məsələnin ən təhlükəli tərəfi isə Dövlət Sərhəd Xidmətinin İranla sərhəddə yerləşən sərhəd zastavalarında şəxsi heyət artıq bronjilet kaska ilə sərhəddin mühafizəsinə çıxarılır. Xidməti yüklər artırılıbdır. İranla sərhəddə açıq aşkar İranın böyük ordu qüvvəsi qarşıda görünür. Zabitlər də daxil olmaqla əskərlər də artıq etirazlara başlayıblar ki, niyə biz İranla müharibəyə hazırlaşırıq? Bu nəyə lazımdır? Elçin Quliyev özünə və generallarına yaxın qohumlarını İranla sərhəd bölgələrindən, zastavalarından hamısını geri çəkibdir. Həmin hərbi qulluqçuların təyinatlarını başqa hərbi hissələrə, bu şimal tərəfdəki Rusiya ilə Gürcüstanla başqa yerlərə təyinatlarını veriblər. Deməli, əskərlər valideynlərinə zəng edirlər. Hərbiçilər valideynlərinə İranla olası müharibədən danışırlar, hazırlıqdan danışıblar. Valideynlər də narazılıq edir. Sərhəddə İranla vəziyyətin gərgin olduğunu valideynlər də bilir, uşaqlarının yerlərinin dəyişdirilməsini istəyirlər. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi bunu da fikirləşirdi. Buradan da alver məqsədindən istifadə edir. Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev, İlham Əliyevin yeznəsi, həmin hərbi hissələrdə zabit gizirlərlə əlaqələri olan dəllalları var. Həmin dəllallar perevod işlərinə baxırlar. Yəni, iş düzəldənlərdir. Həmin şəxslər də əvvəllər əskərlərin, maxillərin yerini 2000-dən başlayaraq 10.000-ə qədər gizirləri dəyişirdilərsə, indi isə əvvəllər, məsələn, adi əskəri deyəkdir. Adi əskər, əvvəl əskər, sıravi əskər. Xayiş edən bəyənin, paylaşın. Bəyənin, ki, qardaş, görün, nə xəbərlər çatdıracam sizə. Bəyənin, bəyənin. Dəhşətli xəbərim burada. Əskərləri, müharibə başlasa, başınıza raket tökülsə, paylaşacaqsınız, eləmi? Onda 10 min canlı baxacaqsınız, 20 min, eləmi? İndidən baxın, görsün cəmat, paylaşın, baxın, bəyənin, görsün ki, İlham Əliyev bizə etiraz edirik bu savaşa da. Nə istəyirsiniz də? Əvvəllər adi əskər 2000-ə perevod olurdu, məsələn, deyək ki, yardımlı zastavasından ya Füzuli zastavasından tutaq ki, şimal tərəfə Xudata. Amma indi 10.000-ə qaldırılıbdır. Axı bir müharibə olacaq ona görə. Deməli, dəyərli vətəndaşlar, məsələn, tağım komandiri 5.000-10.000 arası perevod idi. İndi 15.000-20.000 arası, məsələn, baş leytinant, leytinant. Deməli, həmin şəxslər əvvəllər əskərin yerini zastavadan 2.000 manat arası pula dəyişirdilərsə, indi qiymət 8.000-10.000-dən başlayır. Həmin pulun 70%-i Elçin Quliyevə çatır. Pullar da dəllallardan Elçin Quliyevin generalları Kaşilok ləqəbli Cavid Abdullayevi
və otağında Nicar adlı işçisiylə sevişən general mayor Ayaz Hüseynov yığır. Yəni generallara çatan pullar başqa, 70% pullar Elçin Quliyev birbaşa İlham Əliyevə çatdırır. Yəni Elçin Quliyevin generallarının payı 30%-dir. 70% təmiz pul birbaşa İlham Əliyevə çatdırılır. Və söz yox ki, İlham Əliyevə Fuad Ələsgərov vasitəsindən çatdırılır. Elçin Quliyevi də orada riqlovk edən Fuad Ələsgərov. Azərbaycanda İrana cəsusluq edən, bir nömrəli nazir Dövlət Sərhəd Xidmətinin rəhbəri general polkovnik Elçin Quliyevdir. Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev İrana hərbi məlumatları ötürür. Həmçinin bunu pul qarşılığında edir. O ölkədəki hərbi obyektlərin yerini dövlət sərhəddindəki rahatlıqla keçən yerləri, boşluqları, xəritəsini, bütün hamısını, hətta istirahət mərkəzi adı altında tikilən hərbi bazaların hamısının yerini İrana ötürübdür. Və bu müharibəyə hazırlıq, hərbi təlimlər barədə məlumatları da indi də, bu gün də İrana ötürməkdədir. Son zamanlar orduda keçilən umum qoşun hərbi təlimləri təlimlərində Elçin Quliyev iştirak etməli olsa da, o təlimlərə türkiyəlilər tərəfindən buraxılmır. Zakir Həsənov təkcə özü öz komandası ilə müharibədə iştirak edir. Artıq yuxarı eşalonunda Elçin Quliyevin İranın agenti olduğu, İrana hər şey ötürdüyü bilinir. Həmçinin Elçin Quliyev İranla təkcə narkotik ticarətindən ildə 2 milyard dollara yaxın gəlir əldə edir. Bu gəlirin 10% Elçin Quliyevə çatsa da, onun generallarına özünə çatsa da, 10% Elçin Quliyevə, 10% digər qurumlar, yəni Daxili İşlər Naziri və DTX-ya 10%, 80% təmiz narkotik gəliri İlham Əliyevə çatdırılır. Dövlət Sərhəd Xidməti Elçin Quliyevin İrana cəsusluğu barədə məlumatlar var. Bu məlumatlar Prezident İlham Əliyevdə dəfələrlə İlham Əliyevə məruzə edilib. Sual ortaya çıxır. Prezident İlham Əliyev Elçin Quliyevi niyə bəs işdən uzaqlaşdırmır? Niyə? Birinci sual, birinci cavab. DSX rəisi Elçin Quliyev İlham Əliyevin yaxın qohumudur. Elə qohumudur ki, Fəxriyə Xələfov İlham Əliyevlə əvvəl daimi yatağa girən sevgili olub İlham Əliyevdən və həmən sevgilisi indi Elçin Quliyevdən yatır. Söz yox ki, İlhamın necə sevişdiyini Elçin Quliyevə hər dəfə yatdıqca çatdırıb, ağızdan boş cadugarlarını oturtduran o Fəxriyə Xələfova. İkincisi, yəni qohumudur. Qızın iki adaqlısı var məsələsi. İkinci, Dövlət Sərhəd Xidməti rəhbəri Elçin Quliyev ailəsi, İlham Əliyev ailəsinə, Mehriban İlhama, ümumilikdə, yəni Paşa Holding və Heydər fonduna 3.5 milyard dollar gəlir verir. Yəni, hər ildə 3.5 milyard dollar gəlir verir. Ona görə belə bir gəlir gətirən çaqqalı, xalqı zəhərləyən, xalqa xəyanət eləyən çaqqalı orada saxlamaq İlham Əliyevə sərf edir. Üçüncüsü, İlham Əliyev Dövlət Təhlükəsizlik Xidmətinə bildirib ki, onsuz da İlham Əliyev Əli Nağıyevə özü açıq deyib ki, məruzə edən zaman Əli Nağıyev deyib, onsuz da bu müharibə olsa müharibənin komandiri aparanı mən olmayacam ki, mən sadəcə ordunu basacam, verəcəm Rusun tərkibinə, müharibəni Rusiya eləyəcək. Mənim nəyimə lazımdır İranla müharibə? Rusiyanın müharibəsidir. Rusiyada Elçin Quliyevi işdən çıxarmağı məndən istəməyibdir. Rusiya Elçin Quliyevi işdən çıxarmağı məndən istəməyibdir. İstəsə çıxardardım. Və bu arada onu da deyim ki, İranın rəhbərliyi artıq Moskvaya səfərə gedibdir. Müttəfiqlik sazişi imzalamağa gedib. İlham Əliyev də o sazişi hələ Ukrayna savaşından bir gün öncə imzalayıbdır. Bilirsiniz də, erməni də Rusun müttəfiqidir, biz də Rusun müttəfiqiyik. Həmişə Rusun müttəfiqləri bir-birinə silah doğruldubdur. Bilirsiniz ki, İran da sadəcə olaraq gedibdir, bu savaşın icazəsini almağa, Rusiyaya icazəsini almağa gedibdir. Belə sual ortaya çıxır ki, telefonunda İranın dini, belə sual ortaya çıxır ki, bəs telefonunda İranın dini rəhbərlərindən şəkili olanların hamısı tutulub türməyə basılırsa,
Məhz niyə Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev türməyə basılmır? Məhz niyə türməyə basılmır bu? Ha? Baxın, nişanlanıblar. Baxın. Nişanlan bizimki Petro oxşur. Baxın, bizimki Petro oxşur. Baxın. Bəs niyə görə bu tutulub basılmır içəri? Bəs niyə görə bu tutulub basılmır içəri Elçin Quliyev, ha? Niyə tutulub basılmır içəri? Ha, budur bax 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 budur bax üzüyə bax üzük taxır bax əlinə. Əlinə üzük taxır bax. İlham Əliyevi Putin çağırır. İlham Əliyevə oxşar o sürtük diktatorları Putin çağırır. Onlara üzük hədiyyə eləyir. Üzük nə deməkdir? Arvadımsınız deməkdir. Baxın, Elçin Quliyevi nazirləri də nazirləri çağırır, İranın nazirləri. Onlar da üzük taxır və burada siğə bağlayırlar. Həqiqi siğə bağlayırlar. Siğə təkcə yatağa girmək üçün bağlanmır. Hər şeyin öz siğəsi var. Baxın, buna da üzük keçirlər. Yəni, sən mənim arvadımsan, ha, çaşma cinə. Bax, belə bir ölkə olar. Belə idarəçilik olar. Hansı ki İlham Əliyev deyirdi ki, Məmməd Əmir Rəsulzadənin vaxtında ölkəmizi xarici paşalar idarə edirdi. O paşa mənim qanımdan idi. O paşa mənim soyumdan idi. O paşa mənim millətimdən idi. Amma sənin bugün bu sürtükləri gətirib tökmüsən, qoşunları ora bura oturub durdu, ölkəni idarə edən generallar hamısı Azərbaycanın düşmənlərindəndir. Rus, Fars, Erməni. Bunlar nəinki Türkün düşməni, nəinki İslamiyyətin düşməni. Bunlar insanlığın düşmənidir. Bunu Avropa qərb də gözəl bilir.